Var idi imkanı. Onu saldım Kurçok'a. Hiç onun bundan haberi yoktu. Onu saldım Kurçok'a. İdmanını yazdırdım. Ceyhun Vəliyev fitnesə. Aparı özüyle getirir her gün beni. Hatta 5 günü. 150 manatı da şey tutup, trener tutup. Trener benimle məşğul olur. Az indi trenerimi şəkilini atın bax. Of bala diye. Bala! Bala! Az götü bilirsən nədir? Ərik qurusu, gavalı qurusu. Of, of. Az qabağında ayaqlarını da belə aralayır, oturur. Daşşağı tumanından belə çıxır. Oy, blin, yanıb tökülürəm az məşqdə. Dünənləri əzəllərim ağrıyırdı, əzəllərimi masaj elətdirmişəm ona. Az bacın qıy eləyir, qıy.